Kanalıma xoş gəlmisiniz. Əziz izləyicilər, bugün işıqlan məhsullarım gəlibdi. Onun çəkilişini eləyəcəm sizinlə bir yerdə. Bu hamısı müştəri sifarişidir və sonda özümə nə məhsul götürmüşəm, onu göstərəcəm. Bunlar hamısı demək olar ki, kuşondur. Görürsünüz. Məncə rəngləri eyni olmalıdır. Qiyməti 25 manatdır bunların. Biri açıq rəngdir. Biri açıq rəngdir. İkisi də eyni belə bir rəngdir. Kamerada sadəcə biraz tünd göstərir. Burada nə var? Burada 2 ədəd tonanik də var. Gəlin onları da göstərim sizə. Heç bir korobkanı açmıram. Çünki hamısı zakazla gəlibdir. Sifarişdir hamısı. Bu tonaniklərdir. Elə bildim konserlerdir, amma yox, tonanikdir. Hə, ikisi də eyni rəngdədir bunların. İkisi də eyni rəngdə. Burada həmin nə var? Burada bir xanımın sifarişidir. Belə bir rumyana. Bu da konturdur. 2 ədəd Zimagel var burada. Keçən dəfə gətirdiyimiz Zimagel. Görüb bəyəniblər və yeni zakaz ediblər. 2 ədəd zakaz ediblər. Göstərim. 2 ədəd belə bir Zimagel. Yəni bunlar heç biri əldə deyil. Əldə olan məhsullar hamısı bitibdir. Yəni sifarişlə gətirirəm. 2 ədəd də tin. Bu tinlərdən bəlkə 5-6 dəfə gətirmişəm mən. Baxın rənglərinə. Hər kəs sevir bunları. Çünki rəngləri superdir. Yəni cəmi bu qədərdir zakazım. Yəni bu hamısı müştərilərin zakazıdır. Düşünürəm ki, çox gözəldir. Özümə nə götürmüşəm? Özümə kontur götürmüşəm. Üstə rəngi olaraq biraz rəngi çox belə görürsünüz. Belə bir rəngdir. Amma yəni konturum olmadığı üçün qalsın. İstifadə eləyərik. Özümə şıqlamın tuşunu götürmüşəm. Keçən dəfə demişdim ki, bunu götürəcəm özümə. Yəni bundan sifariş eləmişəm özümə. Necə bir yerdə açaq, göstərək. Bunların qiyməti 18 manatdır. Yəni maraqlı olsa qiymətlərini deyirəm. 18 manatdır bunların qiyməti. Yəni kim istəsə sifarişlə gətirirəm. Korobkaları da aça bilmirəm. Səbrim çatmır. Ay, nə gözəl anlaşmadı bu. İki tərəflidir. Çox göstərəcəm. Bir ucunda belə qalın kisdir. Bir tərəfdə. Bir tərəfdə isə aça bilsəm. Nəzik olmalıdır. Aha, baxın. Çox gözəldir. Bunlar çox tərifləmişlər. İstədim özümə də alım. Bir də özümə yeni gətirdiyim belə bir lip gloss götürmüşəm. İstifadə eləyirəm ucu neçə gündür. Çox bəyənirəm. Mən yüngül teksturalar çox sevirəm. Yəni yüngül belə rəng verir. Karandaşla kombi eləyəndə çox gözəl olur. Bu rəngi çox bəyəndim. Özüm bundan götürdüm. Bəlkə bir hansı bir rosa rəngli falan götürərəm. Amma elə ki düşünürəm. Amma bunu götürdüm özümə. Bir neçə gündə istifadə eləyirəm. Həm də ki içində balzam komponentləri var. Dodağı qurumaqdan qoruyur. Məsələn, bəzi biləkliklər elə deyil. Bunlar amma yəni elədir. Özüm bu rəngi götürdüm. Amma belə tünd görsənir. Amma yəni burada çox, yəni çox deyil, yəni yüngül açıq rəngdir. Yəni sifarişim bu qədər. Yəni məsələn, Şıqlam sifarişlərindən də götürə bilərsiniz. Bizdə hal-hazırda uşaq bayramına görə endirimlər var. Bokslar yığılır, hər büdcəyə uyğun. Yəni istəsiniz bizim Instagram nömrəmizə yaza bilərsiniz. Bunlar çox bayıldım. Bunlardan da özümə sifariş eləmək istəyirəm. Kimsə sınayıbsa bunu yazsın da. Mənim üzüm biraz allergikdir. Amma yenə də alıb sınamaq istəyirəm. Yəni düşünürəm ki, qəşəng məhsuldur. Çünki uje üçüncü dəfədir bizdə uje sifariş eləyirlər. Bir də özümə gələn səfər bu tonaniklərdən götürəcəm. Sadəcə bu tünd rəngdə özümə açıq rəng götürəcəm. Vəsə. Çox sağ olun. Kanalıma abunə olmayı unutmayın.